Salam, xoş gördük hər birinizi. Bugün milli şirniyyatımız olan paxlabanı hazırlayacağım. Hazırlamağı kesmədən öncə kanalıma dəstək için abunə olub bəyənməyi və videolarımı sonradan izləyib paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq için 600 gram qoz ləpəsini sobanın içərisində qovururam. Qoz ləpəsi qovrulduqdan sonra soymağını gözləyirəm. Soyduqdan sonra ləpə çəkənlə qoz ləpəsini üyüdürəm. Ləpə soyuncaya dək xəmiri yoğurmağa başlayıram. Xəmir üçün 750 gram ələkdən keçirilmiş un əlavə edirəm və 150 gram da əridilmiş yağı əlavə edirəm unun üzərinə. Yağla unu bir kənarda gözlədib, xamanı hazırlayıram. Bir kasanın içərisinə 150 gram xama əlavə edib və üzərinə 2 yumurta sarısı əlavə etdikdən sonra yaxşı qarışdırıram. Yumurta ilə xama yaxşı qarışıb həll olduqdan sonra bir qabın içərisinə çay qaşığının uc hissəsində maya əlavə edib, üzərinə 2-3 çay qaşığı ilıq su əlavə edib, suyun içərisində həll edəcəm mayanı. Maya həll olduqdan sonra xamanın içərisinə əlavə edirəm və təkrar qarışdırıram xama ilə birlikdə mayanı da. Xama ilə maya bir-birinə yaxşı qarışdıqdan sonra unla yağı bir-birinə yaxşı qarışdırıram. Yağla unu bir-birinə yaxşı qarışdırdıqdan sonra yumurtalı xamanı da qarışdırdığım unun üzərinə əlavə edirəm. Əlavə etdikdən sonra təkrar yoğurmağa başlayacağım. Xama da una yaxşı qarışdıqdan sonra bir stəkan ilıq suyun içərisinə bir çay qaşığı şəkər tozu, bir çay qaşığının ucunda halallıq üçün duz əlavə edib qarışdırıb, xəmirin üzərinə əlavə edib yoğurmağa başlayacağım xəmiri və bir paketdə vanil əlavə edəcəm. Xəmiri yaxşı yoğurub bitirdikdən sonra üzərinə streç klonka ilə bağlayıb bir saat dinləndirirəm. Xəmir dinlənincəyə dək ləpəni üyütməyə başlayıram. Ləpəni üyüdüb bitirdikdən sonra üzərinə 2 stəkan şəkər tozu, 1 çay qaşığı üyüdülmüş hil əlavə edib yaxşı-yaxşı qarışdırıram. Ləpəmiz artıq hazırdır. Ləpəni bir kənarda gözlədirəm və bir saat kesti. İndi isə xəmirimi yaymağa başlayıram. Xəmiri yaymaq üçün öncəliklə
Masanın üzerine un səpib, rulon şəklinə gətirdikdən sonra 12 ədəd kündə kəsəcəm. Kündələrin 4-ü böyük ölçüdə, digərləri kiçik ölçüdə kəsməyə başlayıram. Xəmirlərimi kəsib kündələdim və üzərini salafanla bağlayıram ki, qurumasın. Ən böyük kündədən başlayıram yaymağa. 2 kündə altda ən böyük kündələri yaymağa başlayacağım. 2 böyük kündən isə üst hissəyə salacağım. Alt hissəyə salacağım xəmiri yayıb bitirdim və soba listinin içərisinə 2-3 yemək qaşığı əridilmiş kərəyağı əlavə edib hər tərəfini yaxşı yağlayıram. Soba listini yaxşı yağlamaq lazımdır ki, xəmir yapışmasın deyə, yəni paxlabamız rahatlıqla çıxara bilək deyə listinin içərisindən. Xəmiri yerləşdirdikdən sonra 2-3 yemək qaşığı üzərinə kərəyağı əlavə edib şotku ilə hər tərəfinə çəkirəm. Və digər böyük xəmiri də yayıb, həmin xəmirin üzərinə əlavə edirəm, yerləşdirirəm. Və təkrar 2-3 yemək qaşığı kərəyağı əlavə edib, 3-4 yemək qaşığı da ləpə əlavə edirəm hər qatdan içərisinə. Eyni ilə bu ardıcılıqla davam edəcəm, ta ki 2 dənə kündə qalınca edək. Paxlabanın üst hissəsi üçün 2 ədəd xəmirdən birini yayıb yerləşdirirəm soba listinin içərisində gördüyünüz kimi və yaxşı yerləşdirdikdən sonra üzərini yağlayıb daha sonra isə ikinci xəmirdə yayıb yerləşdirirəm. İkinci xəmirdə yaxşı yerləşdirdikdən sonra soba listinin içərisinə paxlabamızı bir salafanın içərisində yerləşdirib soyuducunun üst gözündə yarım saat gözlədəcəm. Paxlaba soyuducunun üst gözünü yarım saat qaldıqdan sonra çıxarıb kənanda qalan artıq xəmirləri kəsib və üzərini paxlaba formasında kəsməyə başlayıram. Və paxlabanı kəsib bitirdim. Üzəri üçün 2 yumurta sarısı, 1 çay qaşığının uç hissəsində limon rəngi, yarım çay qaşığı qədər də portağal rəngi əlavə edib, yaxşı qarışdırdıqdan sonra paxlabanın üzərinə çəkməyə başlayıram. Yumurta sarısını çəkib bitirdikdən sonra üzərinə badam düzməyə başlayıram orta hissədən. Üzərinə badam düzüb bitirdikdən sonra öncədən isidilmiş 180 dərəcəli sobada 45 dəqiqəyə bişirəcəm. Qeyd edim ki, bişmə müddəti və dərəcəsi sobadan sobaya dəyişir.
Paxlavamız bişincəyidir. Şərbətini hazırlayacağım. Şərbəti için bir qazan içərisində stəkan yarım su, 2 stəkan yarım isə şəkər tozu əlavə edib ocağın üstündə şərbət halına gəlincəyidək qaynadıram. Paxlavam artıq gördüyünüz kimi qızarıbdır. Sobadan çıxarıb soymağını gözləyirəm. Tam soymamalıdır. İlıq şəkildə olmalıdır. Şərbəti də ilıq halda əlavə edirəm. Şərbəti əlavə etdikdən sonra gecədən səhərə qədər gözlədirəm ki, şirəsi yaxşı canına çəksin deyə. Və budur, hazırdır paxlavam. Şirəsini yaxşı canına çəkibdir. Rəngi yerində çox möhtəşəm alındı. Hər kəs hazırlasın. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də dəstək olmamışsa, dəstək olmaq üçün abunə olun. Zil butonunu aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı sonacan izləyib, yaxınlarınızla paylaşmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.